Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Tovuz rayonu istiqamətində atəşkəs rejimini kobud şəkildə pozması nəticəsində həlak olmuş şəhid hərbi qulluqçuların ailələrinin sosial müdafiəsinin məşğulluğunun təmin edilməsi məqsədi ilə müvafiq tədbirlərə başlanılıb. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Xətai, Sumqayıt, Tovuz, Qazax, Ağstafa, Biləsuvar, Masallı və İsmayılı şəhər və rayon bölmələrinin rəhbər şəxsləri şəhidlərin ailələri ilə görüşüb, onlara dövlətin daimi dəstəyi ilə əhatə olunacaqlarını bildirib. Şəhidlərin ailələrinə Azərbaycan Prezidentinin aylıq təqaüdlərinin, həmçinin pensiya hüququ olmayan ailə üzvlərinə aylıq müavinətlərin, ailə başçısını itirməyə görə müvafiq sosial təminat ödənişlərinin təyinatı istiqamətində işlər görülüb. Eyni zamanda onlara dövlət məşğulluq xidmətləri, aktiv məşğulluq tədbirləri barədə məlumat verilib. Şəhidlərin ailə üzvlərindən işsiz olan şəxslərin özünə məşğulluq proqramına cəlb edilmək üçün potensialları müəyyən edilib. Onların proqram çərçivəsində kiçik ailə təsərrüfatlarını yaratmaları məqsədi ilə müvafiq işlərə başlanılıb. Həmçinin əmin şəxslərdən bir qismi istəklərinə uyğun olaraq ödənişli ictimai işlərə və digər aktiv məşğulluq tədbirlərinə cəlb edilmələri üçün qeydiyyata götürülüblər. Bugün Məhkəmə Milli Məclisin binasında ixtişaş törədənlərlə bağlı qərar verdi. Belə ki, Milli Məclisin qarşısında ixtişaşlar törətməkdə ittiham olunan Elçin Məmmədov, İlkin Əliyev, Müşfiq Vahabov və Səbuhi Mustafayevin barəsində həbs qəti imkan tədbiri seçilib. Nəsimi rayon məhkəməsində hakim Ramin Xəlilovun sədrliyi ilə başlanan iclasda Elçin Məmmədovun, hakim Elmədin Hüseynovun sədrliyi ilə başlanan iclasda İlkin Əliyevin, hakim Azər Tağıyevin sədrliyi ilə başlanan iclasda Müşfiq Vahabovun, hakim Ceyhun Tağıyevin sədrliyi ilə başlanan iclasda isə Səbuhi Mustafayevin barəsində 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Belə ki, saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin 186.2.1-ci zərər çəkmiş şəxsə külli miqdarda ziyan vurmaqla əmlakı qəsdən məhv etmə və ya zədələmə 233-cü İctimai qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə və 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddələri ilə ittiham elan edilib. Baş prokurorluğun istintaq idarəsində istintaq davam etməkdədir. Tovuz rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən az yaşlı Nərmin Qulyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti artırılıb. Müddətin artırılması ilə bağlı istintaq orqanının təqdimatına isə Nəsimi rayon məhkəməsində baxılıb. Belə ki, hakim Natavan Tağıyevanın qərarı ilə İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti 5 ay artırılıb. Bunun üçün də həbs müddətinin uzadılması ilə bağlı əsasların mövcud olmadığını, təqdimatda göstərilən dəlillərin də əsaslı olmadığını biz sual şəkildə öz dəlillərimizlə izah elədik. Araşdırmalarımız gedir, tərəfimizdən müdafiə tərəfi olaraq bütün zəruri addımlar atılır, vəsiyyətlər verilir. Hesab edirik ki, sonunda məsələdə ədalətli yanaşmanın, ədalətli qərar qəbul olmasına nail olacaq. Biz çox narahatıq artıq. Biz haqq ədalətinin bərpa olunması üçün biz cənab prezidentdən dönə-dönə xahiş edirik. Ona səsimizi çatdırılmasını sizlərlə, sizlər vasitəsində xahiş edir ki, bu işə ədalətdə baxılsın, bu işdə ilkinin zərrə qədər də olsa bir günahı yox. Qeyd edək ki, ötən il noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini, 10 yaşlı Nərmin Qulyevanın qətlə yetirilərək yandırılan meydi bu il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirə salınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu tutularaq istintağa cəlb edilib. Ötən gün Sevda Mahmudov adlı sosial şəbəkə istifadəçisi polis əməkdaşının onun şəxsi məlumatlarını əldə etməsi iddiası ilə bağlı paylaşım edib.
Belə ki, Sevda Mahmudova Facebook'da açıq post paylaşaraq, Daxili İşlər Nazirliyindən məsələnin araşdırılmasını tələb edib, şikayetçi vətəndaş hətta əmin polisin olduğu iddia edilən fotonda hesabında paylaşıb. Onun sözlərinə görə Köroğlu metrosundakı keçiddən çıxarkən, Zahir Abbasov adlı polis əməkdaşı onun şəxsiyyət vəsiqəsinə baxdıqdan sonra məlumatlarını yaddaşda saxlayıb. Stat, daha sonra həmin şəxs mənə messenger vasitəsilə mesaj yazıb. 2-3 metr aralıda yenə bir polis məni yoxladı. Halbuki həmin şəxs gördü ki, artıq mən yoxlamadan keçmişəm. Bu ancaq cavan qadınların başına gəlir. Belə çıxır ki, həmin şəxslər vəzifələrindən sui-istifadə edirlər. Mən vətəndaş olaraq Nazirlik işçilər tərəfindən sosial şəbəkədə bu cür narahat edilmək istəmirəm. Statın sonu. Məsələ ilə bağlı Bakı Şəhər Baş Polis İdarəsi ilə əlaqə saxlanıldıqda isə qurumdan məsələnin araşdırıldığı nəticə haqqında ictimaiyyətə məlumat veriləcəyi bildirildi. Bugün Gürcüstanın paytaxtı Tiblisi'de Azərbaycanın silahlı qüvvələrinə dəstək aksiyası keçirilib. Belə ki, Azərbaycanın Gürcüstandakı səfirliyinin binası qarşısında təşkil olunan aksiyada yerli azərbaycanlılar və Azərbaycan vətəndaşları iştirak ediblər. Dəstək mitinginə Marneoli, Qardabani və Bolnis rayonlarında yaşayan soydaşlarımız, Gürcüstan ictimaiyyətinin nümayəndələri, tanınmış gürcü tarixçi və ekspertlər də qoşulublar. Hərbi vətənpərvərlik mövzusunda mahnıların səsləndirildiyi aksiyada Ermənistanın Azərbaycana qarşı Tovuz rayonu istiqamətində son günlər həyata keçirdiyi hücum cəhdləri və hərbi təxribatlar pislənilib və iştirakçılar Azərbaycan dövlətinə, ordusuna və əsgərinə dəstək şüarları səsləndiriblər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.